Salam əziz izləyicilər. Bu günlərim Tufan dağdayıq. Şaxtağa nisbətən mənzərəsi çox gözəldir. Bu gün sizə öyrədəcəm Xizəkdə necə sürüşmək lazımdır. Hansı qaydalar riayət etmək lazımdır ki, zədələnməyəsən və günüvü problemsiz zədəsiz keçirdəsən. Xizək seçimi barəsində məlumat verməyəcəm, çünki biz bura gələndə artıq kirayə götürəndə özləri hər bir köməkliyi göstərir. Geyimə qaydası. Üzü enişə tərəf yan-bayan atırıq. Çubuqları götürürük. Birinci sol ayağımızı geyinirik. Sıxdıqdan sonra bundan dayaq eləyirik yerə, kəsirik, dayaq eləyirik və sağı geyinirik. Bu cür geyinirik, çünki əks halda biz sürüşüb üzü aşağı gedəcəyik. Eyni zamanda xizəyi də itirə bilərik, götürülüb gedə bilər. Bu tərz geyinirik. Geyindikdən sonra, məsəl üçün, yuxarı qalxmaq lazımdır. Bu hissə çox lazım olur. Yuxarı necə qalxırıq? İlişdiririk. Bu hissəni addım atırıq. İlişdiririk, addım atırıq. Yanaqı qoyaraq. Bu cür yuxarı qalxırıq. Sürmək necə olacaq? Ayaqları maksimum taban hissəni çiyin enliliyindən hətta 2 dəfə artıq deyərdim. Aralı tuturuq, tabanla itələyirik arxa hissəni. Uc hissələri buna deyirlər şam ağacı. Yol karus dilində bu tərs saxlayırıq. Bu bizdə tormuzlanmadır. İlkin başlananlar üçün dizlər içəri yığılır. Taban isə itələnilir çölə. Və bu cür tormuzluyuruq. İndi göstərəcəm. Getdik. Tormuzladıq. Düzəlirik yola. Tormuzladıq. Sürət yığmadan çalışın, öyrənəsiniz bu tormuzlanmanı. Hətta durduğunuz yerdə işləyə bilərsiniz bunu. Ayaqlar yan-bayan. Bunu çoxlu məşq eləyə bilərsiniz. Öz bacarığınızı inkişaf elətdirmək üçün. Gələn kimi yenilərə aiddir. Birinci səfər xizəyə geyinənlərə aiddir. Birbaşa yuxarı qalxmayın. Əsasən başlananlar üçün burada eskalator olur, kavior. Əsasən orada məşq eləyin. Qalxın yuxarı və buradan aşağı bu tormuzlanmanı işləyin. Biz zigzag getməliyik. Sağa, sola, sağa, sola. Bunu düz gedirik. Məsəl üçün, biz dönməliyiksə sağa, sol ayağımızı qabağa veririk. Sol ayaq gəlir qabağa və dönürük. Şam ağacı durmuşuq, sağ ayaq gəlir qabağa, dönürük o tərəfə, sol ayaq gəlir qabağa, dönürük o tərəfə və bu cür davam edirik, zigzag vari gedirik. Göstərirəm sizə, şam ağacı hərəkətini eləyirik. Tormuzluyuruq, dizlər içəri bükülür, dizlər içəri bükülür, taban itələnilir, tabanlar çölə itələnir. İtəliyirik çölə və sıxırıq, gördünüz, saxladım. Bir də sürət yığırıq, sıxırıq, saxladım. Məsəl üçün, mən o tərəfə getmək istəyirəm, əlimizdə bu var. Özümü döndərim sola tərəf, sağ ayağımı verirəm qabağa, getdim. Sonra biraz sağ ayağımı yumuşaldıram, yəni biraz qaldırıram da, yumuşaldıram, sol ayağımı verirəm qabağa və eyni zamanda xizəyi çeviririm. Və eyni şəkildə, yəni döngəyə girdikdə bədənimizi çeviririk. Məsəl üçün, sol tərəfə dönürüksə sağ ayağı veririk qabağa, buraraq sol ayağı yumuşaldırıq, yəni yerdən biraz üzməyə çalışırıq. Əgər sağ tərəfə dönürüksə bədənimizi çeviririk, sol ayağımızı veririk qabağa, sağı yumuşaldırıq və bu cür davam edirik.
Sağ ayağı verdik qabağa, sola döndük. Sol ayağı verdik qabağa, sağa döndük. Və bunu tam təkmilləşdirdikdən sonra artıq başqa cür eləyəsiz. Sağ ayağı verdik, üç bucağa yolkaya girdik, qaldırdıq, qoyduq yanına. Buradan girdik yolkaya, qaldırdıq, qoyduq yanına, döngəyə girdik. Göstərirəm. Verdik qabağa, qaldırdıq, qoyduq yanına. Girdik döngəyə. Buradan da qaldırdıq, qoyduq yanına, girdik döngəyə. Bu tərz davam eləyirik. Bugünkü çəkilişimiz bu qədər. Əgər bəyəndinizsə bizim kanalı izləməyi unutmayın. Facebook səhifəmizdə əlavə eləyəcəm. Eyni zamanda snowboard necə sürülməlidir, o videonu da əlavə eləyəcəm. Linkdə daxil olub onu da öyrənə bilərsiniz. Xoş əyləncələr, sağ olun.